Avtomobil sürücülərinin ömrünü sadə yollarla necə uzada bilərik? Avtomobilin bütün başqa detal və hissələri kimi qış fəslindən sonra şüşə sürücülərinin də xüsusi baxıma ehtiyacı var. Bəlli olduğu kimi yağıntılı mövsümdə sürücülərdən daha çox istifadə olunur. Təlimata əsasən fırçalar ildə təxminən bir dəfə dəyişdirilməli, hətta yoxlama və təmir daha tez-tez aparılmalıdır. Bu sürücülərin istifadə müddətini daha da artıracaq və pulunuza qənaət edəcəkdir. Əvvəlcə baharın gəlməsi ilə fırçaların çərçivəsini korroziya, yəni paslanma üçün yoxlamalısınız. Yaz aylarının gəlişi ilə ilkin olaraq fırça çərçivəsinin korroziyaya uğrayıb-uğramadığını yoxlamaq lazımdır. Qeyd etmək lazımdır ki, sürgəcilərin rezin hissəsində yaranan çatlar fırçaların şüşə ilə təmasını pisləşdirir və işinin səmərəliliyini azaldır. Sürgəcilərin uzun müddət avtomobilinizə xidmət etməsi üçün bu sadalanan sadə variantları bilməniz kifayətdir. Mütəmadi olaraq ön şüşəni və fırçaların rezin lentlərini təmizləyib yuyun. Mövsümün istilik rejiminə uyğun olan yüksək keyfiyyətli yuyucu vasitələrdən istifadə edin. Yuyucu rezervuarını tamamilə boşaltmayın. Nəzarət edərək içərisinə maye tökün. Şüşədə böyük çirk, zibil və ya yarpaq parçaları olduqda fırçaları istifadə etməyin. Şüşədəki şaxtanı və buzları fırçalarla təmizləməyin. Fırçaları ölçülərə uyğun olaraq seçin. Nərmin Əkbər, Avtosferas.